Əziz kanal izleyiciləri, çox gözəl bir torpaq sahəsindəyik. Cürəbəcürə ağaclar var burada. Yaxşı alça var, turş. Turş qəşəng alça ağacları var. Yer barəsində bəzi məlumatlar sizə verim. Bura Ağdaşdır. Magistral yolun, hansı ki Ağdaşın mərkəzindən Qəbəliyə tərəf gedən magistral yolun tam yanında yerləşir. Yəni, onun əhəmiyyəti nədən ibarətdir? Sabahların bunu obyekt kimi istifadə eləmək olar, obyekt yeri kimi istifadə eləmək olar, həyət evi tikmək olar, hər cürə istifadəyə uyğundur. Çünki magistral yola çox yaxındır, yaxşı bağ salıblar, cürə və cürə ağaclar var, hər bir şəraiti burada qurublar. Girişdə belə köhnə də olsa nəzarət eləmək üçün, oturmaq üçün bir yer var. Deməli 52 sot. 52 sot torpaq sahəsi və magistral yol kənarı. Biz təklif edirik buranın sotu 1000 manatdan. Deməli bu gördüyünüz yarım hektardan çox ərazi 52.000 manata təklif edirik və endirim də eləyə biləcəyik. Endirim yerimiz də olacaq. Mən indi birazdan sizə yol tərəfdən torpağın yaxınlığını da göstərəcəm. Sizə onu əlavə edeyim ki, bu torpaq sahəsi magistral yol kənarıdır və bir neçə təyinatda istifadəsi mümkündür. Tam kupçalıdır. İndi isə gedək, mən sizə yoldan daha yaxından göstərim. Deməli, əziz dostlar, torpaq sahəmiz o idi. Və içməli suyu, içməli suyun da şotski var içində. Tam yol tərəfə kifayət qədər də eyni var. Yəni, ev tiksən, obyekt tiksən, hər neynəsən, kifayət qədər yol tərəfə də eyni də var, uzunu da var. İçərisində də hər cürə meyvə ağacları, su da hamısı hazırdır. Kanalı bəyənməyi, izləməyi unutmayın. Kanalımıza hərdən bir like qoyun. Hər kəsə uğurlar.